Hanımlar ve canımlar, benim adım Samir Gadirov'dur. 2011 yılda Study of United States Institute for Azerbaijani Student Leaders on Civic Engagement programından mezun olmuşam. Alabama'da təhsil almışam. Həm təhsilindən əvvəl, həm də sonra aktiv tələbə kimi, aktiv gənc kimi müxtəlif təşkilatlarda iştirak etmiş, idarə heyətində çalışmış, hətta yaradıcısı olmuşam. Bununla paralel müxtəlif startupların Azerbaycanda yaradıcısı və təsisçisiyəm. Çox kreativ, unikal ideyaların müəllifiyəm. Müxtəlif layihələrin həm yerli səviyyədə, həm də xarici səviyyədə, beynəlxalq səviyyədə Azərbaycanın təmsil olmasında öz töhfəmi vermişəm. Hal-hazırdakı namizədliyim isə Azerbaijani Alumni Association-ın idarə heyətində çalışmağımdır. Düşünürəm ki, buna qədərki fəaliyyətim, buna qədərki təcrübəm və gələcək ideyalarım məhz bu təşkilatda özünü tam olaraq doğrulacaq və məhz sizin səslərinin sayəsində mən öz potensialımı Azərbaycanlı Məzunlar Birliyində göstərməyə qadir ola biləcək. Sizin hər birinizin səsinizi gözləyirəm. Ən əsası aktiv iştirakınızı və mənim dəstəyinizi göstərməkdə yardımcı olmanızı istərdim. Diqqətinizə görə təşəkkür edirəm. Gördüyünüzə baxın.